Naxçıvan 2019 Beynəlxalq Şahmat Festivalında birinci tura yekun vurulub. Ən reytingli şahmatçıların yer aldığı A qrupunun sıralamasında hələ ki əmsallar əsas rol oynayır. Belə ki, ilk görüşlərini qələbə ilə başa vuran Belaruslu Vladislav Kovalyov və Azərbaycan şahmatçıları Nicat Abbasovla Eltaz Şəfərli ilk üçlüyüdə qərarlaşıblar. Naxçıvan şahmatçılarından beynəlxalq qrasmeyster Urfan Sevdimaliyev ilə video ustası Sadiq Məmmədov turu qələbə ilə tamamlayıblar. Fərviz Qasımov yarım xalla kifayətlənib. Talib Babayev ilə Toğrul Həsənzadə üçün isə ilk görüşləri məğlubiyyətlə nəticələnib. B qrupuna Gəncə şahmatçısı Amil Abbasov başçılıq edir. Bakı təmsilçiləri Qəhrəman Haqverdiyev ilə Ayxan Mustafayev 2-ci-3-cü pillələri bölüşürlər. 12 yaşa dək şahmatçıların yer aldığı C qrupunda Naxçıvan şahmatçısı Zahid Allahverdiyev cədvəlin ən üst pilləsindədir. Culfa təmsilçisi Sadiq Abbasovla Bakı şahmatçısı Arif Cəbrayıllı qalan 2 sırada qərarlaşıblar. Hər üç qrupun ümumi nəticələrinə görə Muxtar Respublika şahmatçılarından 53-ü turu qələbə, 9-u heç-heçə, 38-i isə məğlubiyyətlə başa vurub. Qeyd edək ki, 9 turdan ibarət şahmat festivalı mayın 10-unda yekunlaşacaq. Emil Səmədov, İlqar Məmmədov, Şahin Əliyev, Xəbərlər.